Salam, kanalıma hoş gelmişsiniz. Biz hal-hazırda Bakının 39 kəndindən biri olan Qədim Qobu kəndindəyik və Qədim Qobu kəndinin mərkəzi küçələrindən biri olan Qara Qarayev küçəsindəyik və hal-hazırda qarşısında durduğumuz abidə Qobu kənd sakinləri, daha doğrusu Qobu kəndinin şəhidləri Çavuş Qasımov Gülverdi Adiloğlu 44 günlük Qarabağ müharibəsinin şəhidi və Gizir Hüseynov Gülverdi Ağa Hüseynovlunun xatirəsinə ucaldılmış şəhid bulağın qarşısındayıq və Gizir Hüseynov Gülverdi Ağa Hüseynovlu da məhz 1-ci Qarabağ müharibəsinin şəhididir və mən istərdim ki bu şəhid bulağı haqqında daha ətraflı bizə məlumatı Qobu kənd sakini Məmməd Hüseynzadə məlumatlandırsın. Məmməd müəllim, bu bulaq haqqında sizin fikirlərinizi bilmək istəyirik. Sizi salamlayırıq. Çox sağ olun. Məlumat üçün bildirmək istəyirəm ki, şəhid bulağı Qasımov Gülverdi və Hüseynov Gülverdi baba nəvə bulağı adlanaraq şəhid bulağı yaradılmışdır. Gülverdi Qasımov öz vətən müharibəsində iştirakı ilə, öz cəsurluğu ilə diqqəti öz üzərinə çəkmiş. Vətən müharibəsində iştirak zamanı 16 nəfər şəhid, 21 nəfər yaralını döyüşdən çıxarmış, cəsurluğu, iyidliyi ilə dillərdə dastan olmuş şəhidlərimizdəndir. Bu ailə, xatırlatmaq üçün bildirmək istəyirəm ki, bu ailə şəhidlər yetişdirmiş bir ailədir. Şəhidimizin anası Pakistan xanım, həm şəhid nəvəsi. Çünki onun babası 41-45-ci ildə Hacverdi baba, 41-45-ci ildə şəhid olmuşdur. Eləcə də atası Hüseynov Gülverdi 1-ci Qarabağ müharibəsində daşaltı əməliyyatında şəhid olmuşdur. Eləcə də övladı Qasımov Gülverdi Abiloğlu bu döyüşlərdə, yəni vətən müharibəsi 44 günlük müharibədə şəhid olmuşdur. Bu Qasımov Gülverdi və Hüseynov Gülverdi sanki Allahın bir təsadüfü dövrünü deyək, taliləri də, tarixləri də bir olan şəhidlərimizdəndir. Həm ölüm illəri, həm taliləri şəhidlik zirvəsinə ucalmışdır. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Amin. Yanımızda şəhidimizin atası Hüseynov abi, Qasımov abi və qardaşı Qasımov Əkbər iştirak edir. Eləcə də kənd sakinləri Gül Məmmədli Məlik və Məmmədov Sabir iştirak edir. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Amin. Allah rəhmət eləsin. Allah sizdən də razı olsun.